Onu bilirsiniz ki, Məhəmməd Əmin Rəsulzadənin dövründə 114,6 min kvadrat kilometr bizim torpağımız oldu. İndi isə cəmi 54 min kvadrat kilometr qaldı. 100 il 1918-2018 100 ildə yarıdan çoxu torpağımızın gedib. Niyə gedib? Biz yaxşımı siyasətliyik, biz yaxşımı dövlətik. 918-ci ildə Cumhuriyyət ilindən başlayıb qadına və kişiyə seçki hüququ verir. Fransızlar necə yüz illərlə çalışdılar, seçki hüququ 6-cı ilə qəbul edir. Eləsə o da 70-ci illərdə, 80-ci illərdə seçmək hüququ. Belə-belə hüquq deyil. Hüquqdan istifadə edə bilmirik, gəlmirik. Aşıq neynirlər, seçəcəklər də belə şeylər ola bilməz. Bu millət ayılmalıdır, düzəlməlidir. Necə yəni seçə bilir? Bircə səs lazımdır mənə. Və o səsi qorumaq lazımdır. Mən prezidentimizdən xahiş edirəm. 9-u, 10-u, 11-i çox qorxulu gündür. Çox qorxulu gündür. Yalanla oradan, əgər saxtakarlıq olub oradan, plancaz çıxacaqsa, plancazın xalası olur, plancazın dayısı olur, plancaz çıxacaqsa, bu millət yəqə qalxacaq. Mən vətənimdə ajotajlığı görmək istəmirəm. Xahiş edirəm prezidentdən, təvəqqə edirəm və yalvarıram ona. Belə şeyləri götürsün, düzəltsinlər bu ölkəni. Belə şey ola bilməz. Biri 20-20-dir, 2020-ci ilə. Biri x-x əsridir. Ha, bundan ötürsən kadrolara, kadrolara qoymuşsa, ayıbdır. Özlə prezidentimizi də qınamıram. Hara qoyurlarsa dağılırlar, elə bir dedəsin də bu canavar. Bu millətimiz deyən yırtıcıymış, canavar imiş ki ya. Nədir bu, belə şey olur mu? Mən bütün millətimə deyirəm, ha, neçə illərdir bu hökumət sənə lada-lada gedir evə yıxılmasın səni. Bir dəfə də sən Allah Allah, dedir, sana səs verəcəm. Orada kim üstə gidirsə, onu bir kədə. Mən buradan deyəcəm, mən sahibdarın birinə də deyəcəm. Prezidentdən də xahiş edirəm, təvəqqə edirəm buradan deyirəm. Və 9-u 10-u günü çox gərgin gün olacaq.